Hər vaxtınız xeyir olsun. 4 sot torpaq sahəsində kupçalı 4 otaqlı həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Qeyd etdiyim kimi 4 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Sənəd kupçadır, evin və torpağın. Evin də dörd bir tərəfinə keçid mümkündür. Qazı, suyu, işığı daimidir, kanalizasiya sistemi də mərkəzidir. Həyətdə besetkada inşa olunub. Yerləşmə yeri Sabunçu rayon Kürdəxanı qəsəbəsinin giriş hissəsidir. Mərkəzi yola da çox yaxın məsafədədir. Qeyd etdiyim kimi dörd bir tərəfinə də keçid mümkündür. Həm evin, həm torpağın kupçası var. Əsas yoldan da 200 metr məsafədədir. Ətrafı da yaşayışdır, çox geniş həyət evidir. Sənədləri də qeyd etdiyim kimi qaydasındadır. Daxil olaq evə. Bura evin dəhliz hissəsi, dəhlizdən otaqlara paylanılır. Sağda mətbəx, pəncərəsi həyətə baxır. Sağ tərəfdə yataq otağı, ikinci otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə, aksesuarlar da quraşdırılıb hazırdır. Sol tərəfdə üçüncü yataq otağı və girişdə solda isə geniş qonaq otağı. Ev qeyd etdiyim kimi 4 sot torpaq sahəsində inşa olunub, 4 otaqdan ibarətdir. Sənəd kupçadır, evin və torpağın ətrafı yaşayışdır. Kürdəxanı qəsəbəsinin giriş hissəsidir, kanalizasiya sistemi də mərkəzidir. Bu böyüklükdə evin qiyməti 130 min manat. Qiyməti yenidən qeyd edim 130 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. 130 min manat.